buyururlar ki bir insan təqva ilə bir əməli icra etsə, o ibadətin təsiri daha çoxdur. Təqva nədir? İlahətləri göstərmək. Qorxursan dəsən, yox günah etməyib. Bu halət ruhidir. Bu ruhiyyə ilə etdiyin ibadət təsiri daha çoxdur. Bəzi adamlar görsən nə qədər iş görür, amma günahların içində edir də, ona görə təsir o qədər yoxdur təsirləst. Demə, heç yoxdur, təsiri var amma az. Çünki günah içindədir də. Əgər bu yondan günah, o yondan ibadət. Yox, bu yondan qoruyur, ordan da ibadət edir. Bu ibadətin, bu əməlin ruha çox-çox təsiri var. Hədisin deyib. La yaqillu ma'at taqva əmalun. Bir əməl təqva ilə birlikə olarsa az deyil. Yəni çoxdur da. Çoxcən yəni, təsiri çoxdur. Tasir çoxdur nə gözəl. Bir də nə hədi xoxuyum. Dey ki, qiyamət günü bəzi insanlar gələr, onların əməlləri olan qabağına canlanır, cavab gələr: "Kun haba'an əm mansura." Əməli Allah hüjr tutar, digər toz ol. İt, aradan get. Dağ boyu da əməlləri toza çevirlər, itər, batar. Summa qala: "Əməvallah ya Əbu Hamza." Deyir məsum qayıtdı ki, bisan Allah niyə belə eləyir. İnnəhum kənu yəsumun və yüsəllun. Bunlar namazdır, qılbə oruc tutublar. Və <laughs> lakin kənu izə arəzə lähum şey'un minə l-haram əxəzū. Amma bir haramla üzləşəndə haramı götürərdilər. Ona görə belə oldu bunların aməlləri. İndi bunların o əməlləri, o deməyə dəyən insan ibadat eləyir, günahlılıqdan ibadət eləməsi. Günah o ibadət o günahdan bir vaxt çəkindirər və bir də o ibadətin bir təsirləri də olar inşallah.